Naxçıvanda ağır yol qəzası olub. Naxçıvan Sədərək avtomobil yolunun 23-cü kilometrliyində 75AF793 dövlət nömrə nişanlı Ford markalı avtomobil, 74BC207 dövlət nömrə nişanlı VAZ2106 markalı maşınla toqquşub. Qəza nəticəsində VAZ2106-nın sürücüsü Məmmədov Təbriz Fəxrəddinoğlu hadisə yerində dünyasını dəyişib. Avtomobildəki sərnişin əskərli Təbriz Yadullaoğlu ağır xəsarət alıb. Qəza zamanı həmçinin digər avtomobilin sürücüsü Rəsulov Fərid Eminoğlu, sərnişinlər Tağıyev Elvin Zeynalabdinoğlu və Qulubəyli Tayfun Aminoğlu ciddi xəsarət alıb. Yaralılar Naxçıvan Mərkəzi Xəstəxanasına yerləşdiriliblər. Qeyd edək ki, hadisə Fərid Rəsulovun toyu zamanı baş verib.